Heydər Əliyev haqqında danışmaq çox çətindir və çox şərəfli bir işdir. Heydər Əliyev Azərbaycanın güzgüsüdür. Azərbaycanı bugün Azərbaycan eləyən Heydər Əliyev olub. Azərbaycan xalqı bilirdi ki, Azərbaycanın gələcəyi Heydər Əliyevlə bağlıdır. Azərbaycanı Heydər Əliyevdən başqa ikinci kimsə vəziyyətdən çıxartmaq gücündə və qüdrətində deyildi. Heydər Əliyev Naxçıvanda gələndikən hər bir insanla görüşərdi, insanlarla Azərbaycanın dərdini bölüşərdi. Və həmən dövrdə də siz bilirsiniz, Naxçıvan çox ağır bir vəziyyətdə idi, blokadada idi. Azərbaycanın, Naxçıvanın özünün vəziyyəti çox ağır idi. Heydər Əliyevin nüfuzundan istifadə edərək Naxçıvana ərzaq, başqa təchizatlar gəldi. Və Heydər Əliyev ilk dəfə Türkiyə ilə Azərbaycan arasında ümid körpüsünü tikmək qərarına gəldi. Həmən zaman biz də getdik, həmən körpü materialını mən verdim. Yəni, bu vaxtda mən elə bu işə baxırdım. Yəni, siz təsəvvür edin ki, bir ilk dəfə iki millət o körpünün ətrafında görüşdü. Naxçıvan çox acınacaqlı vəziyyətdə idi. Tədricən Heydər Əliyev bunların hamısını eləməyə nail oldu. Həmən dövrdə Heydər Əliyev qərar qəbul elədi ki, Azərbaycanın bayrağı tanınsın, gerbi tanınsın, himni tanınsın. Və siz təsəvvür edin ki, Azərbaycan rəhbərliyi buna qarşı imtina edirdi. Ki, bunun bu hərəkətlərini bəyənmirdilər. Ona baxmayaraq, Heydər Əliyev nə çəkindi, nə qorxdu. Bayrağı da, himni də, gerbi də qərar verdi ki, Naxçıvanda dəyişilsin. Həmin dövrdə, Milli Məclisdə çörək verdiyi insanlar onu danışmağa qoymurdular. Ancaq o əqidəsindən, sözündən dünyası insan deyildi. Ancaq başa düşünürdülər ki, bunların qarşısındakı Heydər Əliyevdir. Bunu nə sındırmaq olar, nə əymək olar, nə də ki, yolunla qaytarmaq olar. Heydər Əliyev siz təsəvvür edin ki, biz iş adamlarını, mən orada iştirak edirdim, bir gün yığdı və məmurlar dedi, çıxsın eşiyə, məmurlar hamı çıxdı eşiyə, dedi ki, sizi kim incidir deyin. İş adamları bunları incidən məmurlar haqqında dedi. Səhərisi günü onlar hamısını işdən azad elədi. Dedi ki, Azərbaycanın inkişafı üçün iş adamlarının inkişaf eləməsə, Azərbaycanın iqtisadiyyatına, inkişafına çox böyük yəni, çətinliklər var. Heydər Əliyev yaşayandan dünyasını dəyişənə qədər bu millətə xidmət elədi. Yaşadı, yaşatdı. Ölən günündə Azərbaycan milləti yığışmışdı. Biz onu son mənzilə salanda mənim diqqətimi bir yaşlı qadın cəlb elədi. Tək bir yabanı çiçək götürüb ağlaya-ağlaya gedirdi. Onu o məzarı üstə qoymaq. Çünki hər bir insan başa düşdü ki, bu dövlətin yaradıcısı, qurucusu, xilaskarı və Azərbaycanı inkişaf elətdirən Heydər Əliyev oldu. Heydər Əliyev olmasaydı, bugün Azərbaycan yox idi. Ona görə də Azərbaycan xalqı necə ki yaşayır, necə ki Azərbaycan var, necə ki bu millət var, heç kəsin ürəyindən Heydər Əliyevin elədiyi çıxa bilməz, heç kəs bunu ola bilməz.